Üniversiteti bitirip uşaq dünyaya gətirməyi gözləməyin. Gözləməyin nə vaxt işə başlayacaq, pensiya çıxacaq, ərə gedəcək və ya boşanacaqsınız. Big Az xəbər verir ki, bu sözləri müğənni Nigar Cəmal sosial şəbəkədə yazıb. Sənətçi izləyiciləri ilə məsləhətlərini bölüşüb. Cümə gecəsini, şənbə səhərini, yeni maşın, ev almağı gözləməyin. Yaz, yay, payız və qışı da gözləməyin. Dəqiqələr xoşbəxtlikdir, dəyərlidir. Bu səyahətin son nöqtəsi yox, elə özüdür. Təkcə pula görə işləməyin. Ayrılığı gözləmədən sevin. Baxışlara önəm vermədən rəqs edin. Həyatda edə bilməyəcəyiniz ən böyük yanlışlıq ömür boyu məqsədlərin arxasınca qaçmaqdır. Bu zaman həyatın yanınızdan necə ötüb keçdiyini fərqinə varmırsınız.